İkinci Dünya Müharibəsi zamanı Sovet İttifaqı 20 milyon vətəndaşını itirdi ki, bu da əhalinin 15% demək idi. Adolf Hitlerlə Yosif Stalinin Stalinqrad uğrunda şiddətli döyüşlərindən 70 il keçsə də, Rusiyadakı gənc nəsil bu yaxınlarda ekranlara çıxan Stalinqrad döyüşləri haqda yeni filmə böyük həvəs göstərir. Ksenya Kuznetsova adlı bu gənc qız elə indicə Moskvanın ticarət mərkəzindəki kinoteatrda həmin filmə baxıb. Ksenya xoşbəxtlikdən o zamanlar anadan olmadığını və bu dəhşəti yaşamadığını deyir. Lakin o deyir ki, filmə baxarkən o dövrdə yaşayan insanların nə hiss keçirdiklərini başa düşür. Oktyabr ayında ekranlara çıxan Stalinqrad haqdakı film 20 ildən, Sovet İttifaqı dağılandan bəri Rusiyada ən çox baxılan film olub. Gələn ilin mart ayında bu film ən yaxşı xarici dil filmi kimi Oscara təqdim ediləcək. Stalinqrad döyüşləri Sovet İttifaqının qələbəsi olsa da baha başa gəldi. Bu döyüşlərdə hər iki tərəfdən 2 milyona qədər insan qurban getdi. Stalinqrad döyüşləri tarixə ən qanlı döyüşlər kimi yazıldı. Kino tənqidçisi Sergey Lavrentyev deyir ki, Stalinqrad filminin uğuru Rusiyanın 2-ci Dünya Müharibəsi qurbanlarına əbədi hörmətini əks etdirir. For the youngsters who are the main Kinoteatrlara gedən və əsasən gənclərdən ibarət tamaşaçılar üçün bu, büsbütün qeyri-adi bir filmdir. Onlar Sovet İttifaqının müharibə haqqında belə filmlərini heç vaxt görməyiblər. Hətta onlar müharibənin Rus xalqı, Sovet xalqı üçün nə qədər ağrılı olduğunu belə hiss etməyiblər. Stalinqrad Rusiyanın çəkdiyi xüsusi effektli ilk 3D filmidir. Katya adlı bu gənc qız isə filmin yüksək səviyyədə çəkildiyini və çox xoşuna gəldiyini deyir. O, aktyorların rollarını gözəl oynadıqlarını və bu filmin tarixi əks etdirdiyini bildirir. Rusiya hökuməti bu filmin istehsalı üçün 30 milyon dollar ayırmışdı. Bu, Rusiya tarixini müsbət işıqda göstərmək təşəbbüsünün bir hissəsidir. Hazırda Stalinqrad şəhəri Volqoqrad adlanır. Müharibə vaxtı yerlə yeksan olan bu şəhər yenidən qurulub. Bu şəhərin əsas abidəsi Ana Vətən Çağırır heykəlidir ki, 1967-ci ildə inşa ediləndə bu heykəl dünyanın ən böyük heykəli idi. Lakin 8000 ton çəkisi olan bu heykəl gildən düzəldiyi üçün əyilməyə başladı. Şəhər sakinləri deyirlər ki, Hollywood stilində çəkilən filmə milyonlar xərcləyən Rusiya hökuməti bu pulları Stalinqrad döyüşlərini özündə canlandıran heykəlin təmirinə xərcləsəydi, daha yaxşı olardı. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi. Qapçılar Boston yaxınlığındakı Riviera şəhəri